Salam dostlar, bu videoda isidilən döşəmə sistemi haqqında danışacağım. Bilirəm ki, bu mövzu bir çoxuna maraqlıdır. Ona görə də çalışacağım ki, öz təcrübəmə əsaslanaraq sizə bəzi məsləhətlər verim. Sistemin qurulma ardıcıllığını və nəyə diqqət yetirilməli olduğunuzu sizə başa salım. İsidilən döşəmə radiator tipli istilik sistemindən nə ilə fərqlənir? İsidilən döşəmə yer səthindən istiliyi bütün otağa bərabər şəkildə yayır. Buna görə də ayaqlar və bədən komfortlu zonada olur. Radiator isə pəncərədən gələn soyuq hava kütləsini qızdırır və ətraf mühiti nə qədər yaxşı qızdırsa belə çox vaxtı döşəmələr soyuq qalır. İsidilən döşəmənin üstünlüklərindən biri də odur ki, o 20-30% radiator sistemindən daha qənaətlidir. Çünki burada suyu 70-80 dərəcə yox, 50 dərəcəyə qədər qızdırmaq lazım olur. Bu da öz növbəsində enerji daşıyıcıların qənaətinə gətirib çıxardır. İstilik sisteminiz tamamilə isidilən döşəmədən ibarətdirsə, deməli siz interyerinizi radiator kimi artıq elementlə pozmaya bilərsiniz, divarlarınız boş qalacaq. Mənə görə isidilən döşəmə sisteminin cəmi bir mənfi xüsusiyyəti var, o da onun baha və çətin başa gəlməsidir. Müştərilərin bəziləri isidilən döşəmə sisteminin insan orqanizmi üçün ziyanlı olması və ömrünün az olmasından narahat olub, bu sistemləri evlərində tətbiq eləmirlər. Amma hər bir iş kimi bu işdə texnologiyasına əməl olunarsa, bizim iqlim üçün əvəz olunmaz bir sistemdir. İndi isə keçək isidilən döşəmənin montaj ardıcıllığına. İsidilən döşəmə montaj olunacaq səthin üstü təmizlənməlidir. Yəni artıq çıxıntılardan və sement qalıqlarından təmizlənib süpürülməlidir. Səthin üstünün hündürlük fərqi idealda 1 sm-dən artıq olmamalıdır, amma 5 sm-ə qədər yəni göz yummaq olar bu məsələyə, çünki monolit çox vaxt ideal düz olmur. İdealda texnologiya ilə yaxşı olar ki, səthdə birinci hidroizolyasiya, yəni polietilen sərilsin ki, su buraxarsa alt qata getməsin. Sonra bütün perimetr boyu, qapılar da daxil olmaqla xüsusi demper lenti çəkilir. Demper lenti betonun istidən genişlənməyini kompensasiya edir və buna görə də beton çatlamır. Demper lenti borunun üstünə salınacaq betonun üstündən ən azı 2 sm hündür olmalıdır. Sahə böyük olarsa onu 30 kvadratlıq kiçik sahələrə demper lenti vasitəsilə bölmək lazımdır. Demper lenti montaj olunduqdan sonra növbə çatır istilik izolyasiyasına. İstilik izolyasiyası 3 cür olur. İsidilən döşənmək üçün xüsusilə hazırlanmış penoplast izolyasiya, sərt penopolistirol, bir də köpürdülmüş polietilen. Köpürdülmüş polietilen xalq arasında folqalı izolyasiya. Biz onu yalnız bir halda montaj edirik. Misal üçün, fərdi yaşayış evinin 2-ci və 3-cü mərtəbəsinə. Çünki bu cür izolyasiya istiliyi daha pis saxlayır və istiliyi alt mərtəbəyə buraxsa da istilik evin içinə gedir. Lakin evinizin altı qızdırılmayan sahədirsə, ora mütləq xüsusi penoplast və ya sərt penopolistirol istifadə etməyiniz vacibdir. Daha çox soyuq ola biləcək yerlər, çöl divarlar və böyük pəncərələrin qarşısında boruların ara məsafəsi 15, digər yerlərdə isə ara məsafəsi 20 sm olmağı tövsiyə olunur. İsidilən döşəmə sisteminin üstünə hər hansısa keramika vurulacaqsa, istilik sisteminin
İsitmə gücü təqribi 70 vata bərabərdir. Bunu heç vaxt yadınızdan çıxartmayın. Ola bilər ki, sizin sahə üçün bu qədər istilik kifayət eləməsin və siz həmin yerə əlavə olaraq radiator qoymalı olasınız. Ona görə də ustalarla və mühəndislərlə bu barədə məsləhətləşməyiniz tövsiyə olunur. Boruların ara məsafəsi 15 sm olarsa 1 kvadrat metrəyə təqribi 7 metrə qədər boru istifadə olunur. Yox, əgər 20 sm məsafə olarsa 1 kvadrat metrəyə təqribi olaraq 5 metr boru istifadə olunacaq. Boruların necə hesablanması haqqında təqribi çalışacağım sizə başa salım. Tutaq ki, bizim 30 kvadrat metrlik bir otağımız var və bu otaqda boruların ara məsafəsi 20 sm olacaq. Deməli, 30-u vururuq 5-ə. Biz bilirik ki, 20 sm ara məsafəsi olarsa boruların 1 kvadrata 5 metr gedir. 30-u vururuq 5-ə. Bir də otaqdan, misal üçün, kollektora qədər də borular gedəcək, bir 10 metr də ora gedəcək. Misal üçün, üstünə də gəlirik 10. Bu da cəmdə 160 metr eləyir. Bilmək lazımdır ki, istehsalçılar bir konturu 100 metrdən artıq etməməyi tövsiyə eləyir. Biz isə risk eləməyib, konturumuzun biri 80 metr eləyəcək. 160-ı bölsək 2-yə bərabərdir 80 metr. Bu otağı böləcəyik, 2 kontur eləyəcək və hər konturumuz 80 metr eləyəcək. Konturların uzunluğu fərqli olarsa, biz mütləq rotometrli kollektorlar qoymalıyıq ki, müəyyən borulara, müəyyən konturlara, misal üçün, qısa kontura daha az isti su verək, böyük kontura isə daha çox isti su verək. Bu cür kollektorlar da adi kollektorlardan 3-4 dəfə bahadır. Kollektorda qənaət etmək istəyirsinizsə, onda çalışmalısınız ki, sizin hər konturunuz plus minus 50 metr olsun. Onda sizin boru rulonunuzdan, bildiyiniz kimi çox vaxt boruların uzunluğu 200 metr olur. Onda sizin rulonunuzdan qalıq da qalmayacaq və konturları tənzimləməyə də ehtiyac qalmayacaq. Bu işin bir mənfi xüsusiyyəti var ki, sizin kollektorunuz ventil sayına görə artacaq. Boruların gedəcəyi yeri təyin etdikdən sonra boruları izolyasiyanın üzərinə montaj edirik. İsidilən döşəmək üçün xüsusi olan izolyasiya boru asanlıqla birləşir. Oraya heç bir əlavə bərkidici element lazım deyil. Lakin sərt penopolistirol və folqalı izolyasiyanın üzərinə borunu bərkitmək üçün bir neçə üsullar var. Sərt penopolistirol izolyasiyasının üzərinə dəmir toru sərdikdən sonra və o dəmir toru izolyasiya ilə bir yerdə xüsusi cübüllər vasitəsilə beton qatına, yəni alt beton qatına birləşdirdikdən sonra borunu dəmir tora kabel bağı ilə bağlamaq olar. Və ya sərt penopolistirolu özünü xüsusi cübüllə alt beton qatına birləşdirdikdən sonra onu xüsusi taker aləti ilə və xüsusi klipsalar vasitəsilə birbaşa penopolistirola birləşdirmək olar. Folqalı izolyasiyanı isə yerə döşəməyə sərdikdən sonra onun üzərinə dəmir tor atıb, o dəmir toru hər hansı bir üsulla beton qatına birləşdirib, yenə də borunu dəmir tora kabel bağı vasitəsilə bərkitmək olar. Və ya folqalı izolyasiyanı yerə sərdikdən sonra borunu folqanın üzərinə kabel klipsaları ilə bərkitmək olar. Boruların da 2 çəkiliş üsulu var. Bunların adlarını Azərbaycan dilində bilmirəm, ona görə də rus dilində deyəcəm. Birinci üsul zmeyka, ikinci üsul ulitka. Birinci üsulu çəkmək daha rahatdır. İkinci üsulu isə ustalar üçün daha çox çətindir. Yəni, deməzdim ki, bu ondan pisdir və ya bundan yaxşıdır. Hərisinin öz yeri var. Birinci üsulda bizə gediş su 30 dərəcə olarsa, boruları dövr etdikcə isti su öz istiliyini ətraf mühitə, yəni betona verir və getdikcə soyuyur. Yəni konturun sonuna yaxın
ola bilər ki 4, 5, 3 və ya 1 dərəcə, nə qədərsə dərəcə, misal üçün, rahat olsun deyənə 25 dərəcə ola bilər. Bu halda döşəmənin üstündə də məlum məsələdir ki, həmin temperatur fərqi olacaq və siz döşəmənin bir yerdə isti, digər yerində soyuq olduğunu hiss edə bilərsiniz. İkinci üsulda isə bizdə misal üçün gediş su 30 dərəcədirsə, dönüş su da 25 dərəcədir misal üçün. Və bunlar ardıcıllıqla dəyişilir. Yenə 30 dərəcə, yenə 25 dərəcə. Və bunlar temperaturlar növbəli şəklində dəyişdiyinə görə istilən döşəmənin səthi tamamilə demək olar ki, eyni qaydada qızır və siz temperatur fərqini hiss eləmirsiniz. Bu sistemi biz adətən böyük pəncərələrin qarşısında və ya daha çox soyuq gələ biləcək yerdə istifadə edirik. Bir neçə xətt buraxırıq böyük pəncərələrin qarşısında. Tutaq ki, bizdə burada böyük vitraj pəncərə var. Yerdən ola bilər və ya ölçüsü böyük ola bilər. Biz bir neçə xətt bu qaydada buraxırıq, bu çəkiliş üsulu ilə. Çünki burada bizdə birinci konturlar ən isti konturlardır, sonra getdikcə soyuyur. Ona görə də biz müəyyən qədər tutaq ki, 4 və ya 6 xətt bu qaydada buraxırıq. Sonra isə, yəni əgər limiti keçməmişik, borunun uzunluq limitini keçməmişiksə, ondan sonra keçirik ikinci üsula. Əyri çəkirəm, amma yəqin ki, başa düşürlər və gedib çıxırıq kollektora. Boru montaj olunduqdan sonra boruya mütləq 1,5 bar təzyiq vurulmalıdır ki, beton qatı salındıqda hər hansı zədə olarsa, o zədə dərhal beton üzərinə tökülməmişdən qabaq özünü biruzə versin. Borunun üzərinə beton töküləndə nələri bilməlisiniz? Misal üçün, bizim bəzi obyektlərimizdə də ustalar gəlib beton salanda betonun üzərinə, yəni betondan öncə borunun üzərinə bir qədər qum tökürdülər. Yəni borunun üstünü örtəcək qədər. O ilə izah edirlər ki, boru yumuşaq yerdə qalacaq və beton qarışığının içində olan çınqıllar boruya batmayacaq və s. Əvvəllər fikirləşirdim ki, çox ağıllı ideyadır, amma bir qədər oxuyub, biləndən sonra, mühəndislərlə məsləhət gördükdən sonra onlar mənə dedilər ki, bu qətiyyən səhv fikirdir və bu qəti qadağandır, belə eləmək olmaz. Yəni, ustalar bu cür qaydada öz işlərini asanlaşdırırlar. Çünki ora gedəcək, tutaq ki, bir neçə kub betonu qarışdırmaq lazımdır, daşımaq lazımdır. Bu bir qədər əziyyətlidir. Lakin o betonun yarıya qədər adi qumla doldurub, sonra üstünə nazik beton qatı verməklə işi asanlaşdırmaq olar. Lakin belə etmək olmaz. Birincisi, qumun arasında məsamələr qalır və o məsamələrdə hava qalır. Hava da bildiyiniz kimi pis istilik keçiricisidir. Elə qumun özü kimi, qum çox pis keçirir istiliyi və ona görə də istilik yuxarı qalxmaqda çətinlik çəkəcək. İkincisi də, əgər isidilən döşəmə tamamilə polimer borulardandır, yəni PEX və ya PERT borulardandır, hansıları ki, biz bütün obyektlərimizdə yalnız onlardan istifadə edirik, o borular istilikdən genişlənir və o genişlənirsə, qum onu saxlaya bilmir beton qədər, çünki beton daha sərtdir, borunu hər tərəfdən əhatəyə alır və betona hərəkət eləməyə mane olur. Lakin qumun içində, qum boşdur axı, ona heç bir sement qatılmayıb və s. Boru başlayacaq qumun içində hərəkət eləməyə və əgər siz orada dəmir tor və ya hər hansısa bir iti əşya var, hansısa bir metal konstruksiyanın üstündən boru keçir, yəni işdə olur belə şeylər. Boru başlayacaq hərəkət eləməyə hər qızanda və hər soyuyanda və o dəmir tora və ya hansısa digər metal əşyaya ya və üzəri sərt olan, iti olan əşyaya qumun içində sürtüləcək və bir müddət sonra boru o yerdən üzülə bilər, deşilə bilər və su buraxa bilər. Ona görə də
borunun üzərinə yalnız və yalnız sərt beton qarışığı tökülməlidir. Bəzi insanları maraqlandıran suallardan biri də odur ki, isədilən döşəmə üzərinə töküləcək beton qatının qalınlığı nə qədər olmalıdır? Ta ki, bu bizdə alt beton qatıdır, monolit ola bilər və ya qruntun üstündən isə birinci beton qatı ola bilər, əllə tökülmüş beton qatı. Sonra gəlir izolyasiya, istilik izolyasiyası və boru. Ən geniş yayılmış boru diametrlərindən biri, yəni ən birincisi 16 mm-lik borudur. Diametri 16 mm-dir. 20-liyi də olur, 15-liyi də olur, 17-liyi də, yəni istehsalçılardan asılı olaraq. Avropa standartına görə beton qatı borunun üzərindən ən azı 4,5 cm olmalıdır. Yəni, ümumi beton qatımız 4,5 cm, üstə gələk 1,6 cm bərabərdir 6,1 daha doğrusu santimetr. İdealda bu belə olmalıdır. Beton qatını az eləyərsinizsə nə baş verər? Beton qatını həddindən artıq, normadan artıq az eləsəniz nə ola bilər? Boru müəyyən bucaq altında istilik ötürür. Və siz, tutaq ki, bu bizdə sahədir, burada borular gedir. Siz borunun keçəcəyi yeri ayağınızla hiss eləyəcəksiniz, digər yerdə isə soyuq hiss eləyəcəksiniz. Ona görə sizdə döşəmələr belə növbəli şəkildə isti, soyuq ola bilər. Və bu beton nazik olduğuna görə ovula bilər, çartlaya bilər. Avropa standartlarına görə borunun üzərindən beton qatı 4,5 cm olmalıdır. Amma həmişə belə alınmır. Çünki məsəl üçün ikinci mərtəbələrdə monolitin bir ucundan o birisi ucuna qədər elə vaxt olur ki, 5-6 və ya daha çox hündürlük fərqi olur və onu heç kəs düzəltmək istəmir. Çünki bu əlavə xərcdir və əlavə vaxt itkisidir. Yəni 10 sm-a qədər qəti icazə verilmir, məsləhət deyil. Çünki borunun üstündə olan beton qatı bir yerdə çox olacaq, bir yerdə həddindən artıq az olacaq. Amma o demək deyil ki, biz idealda o 4,5 cm gözləməliyik. Bizim elə obyektlərimiz var ki, məsəl üçün praktikamızda görmüşük, 10 cm-ə qədər beton qatı var borunun üzərində və istilik heç də pis yayılmır, heç də istilən döşəmə sistemi istiliyi pis vermir. Beton qatı normadan qalın olarsa nə ola bilər? Yəni, adi standartda olan beton qatını siz 1 saata qızdıracaqsınızsa, sistemi ilk dəfə işə salanda, qalın betona 3, 4 və ya 5 saat tələb olunar o sistemi, yəni o beton qatını qızdırmaq üçün. Müsbət cəhəti də var. Misal üçün, əgər qaz kəsilərsə, işıq kəsilərsə, qalın beton daha çox istiliyi topladığına görə daha uzun müddət. Misal üçün, praktikamızda olub ki, daimi izləyicilər bilir ki, həmin obyektdən çoxlu videolar və fotolar çəkmişik. Bakıxanov obyektimizdir. Orada qaz qazanları zirzəmidə yerləşir və zirzəmidə ev yiyəsinin ambarıdır. Ona görə oranı bağlayır, açar daim özündə olur. Qazlar kəsilib, kombilər qəza rejiminə düşüb və biz onları qəza rejimindən çıxarda bilmədiyimizə görə, çünki müştəri hər gün obyektə gəlmir. Kombilər 3 gün sönülü qaldı və 3 gün ərzində orada otaq termostatları var. 24 dərəcə idisə kombilər işləyəndə 3 gündən sonra 20 dərəcə istilik var idi otaqlarda. Bu o deməkdir ki, biz 3 gün ərzində cəmi 4 dərəcə istilik itirdik otaqlarda. Yəni, orada da beton qatının qalınlığı hardasa 8 cm-ə qədər idi. Yəni, üstünlüklərdən biri odur. Amma nazik qat 5-6 saat və ya 1 gün
sonra artıq soyuyacaq. Qalın qatın mənfi cəhətindən biri də odur ki, misal üçün elə vaxtlar olur ki, misal üçün qış qurtarıb artıq yaz gəlir, havanı tutmaq olmur. Bilirsiniz də bizdə belə bir atalar sözü də var ki, mart çıxdı, dərd çıxdı, bir gün çıxır, çox istidir, bir gün soyuqdur, havanı tutmaq olmur və siz tutaq ki, bugün soyuqdur, isilən döşəməni işə salmısınız, betonunuz qalın, qızdırmışsınız onu, sabah səhərdə 20 dərəcə isti oldu. Siz söndürürsünüz və 4 gün beton qatı soyumur. Yəni əziyyət olur, məcbursunuz pəncərələri açmağa, pəncərələri açırsınız, toz gəlir. Yəni mənfi cəhətlərindən də biri budur. Amma soyuq qış aylarında qaz kəsiləndə çox kömək olur. Çalışın ona görə də monolit üzü tökdürəndə ustalardan tələb eləyərsiniz ki, onu ideal düz eləsinlər və siz standartlardan kənar çıxmayasınız. Məncə isidilən döşəmə sistemi haqqında, onun qurulması, montajı və iş ardıcılığı haqqında çalışdığım qədər ətraflı məlumat verdim. İndi keçmək istəyirəm bəzi yan məsələlərə. Yenə də isidilən döşəmə sistemi ətrafında söhbət aparacağam. Düşünürəm ki, bu nüanslar da sizə maraqlı ola bilər. Hərdən rastlaşırıq ki, bəzi ustalar bilərəkdən və ya bilmədən niyəsə görə isidilən döşəməni radiator sisteminə qoşurlar. Yəni siz soyuq olarsa, qaz qazanınızda temperaturu 80-də qoyarsınızsa, həmin temperatur həm radiatora gedir, həm isidilən döşəməyə. Belə eləmək qəti olmaz. Çünki radiatorda bu bir problem yaratmasa da, amma isidilən döşəmədə bir xeyli fəsadları var. İsidilən döşəmə həddindən artıq isti olarsa, bu insan orqanizminə də ziyandır və sizin döşəmə örtüyünüzü zədələyə bilər. Yəni keramogranit vururlarsa, ola bilər ki, çarxlar əmələ gəlsin. İnsanların daimi olduğu yerlərdə temperatur, isidilən döşəmənin temperaturu, yəni döşəmənin səthi 26 dərəcə olmalıdır. Lakin dəhlizlər, üstü örtülü hovuzların kənarları 31 dərəcəyə qədər temperatur ola bilər. Düzdür, bilirəm, biz istisevər insanlarıq, çünki günəşli Azərbaycanda yaşayırıq. Və insanların bəziləri deyir ki, mən niyə istiliyi hiss eləmirəm? Əslində, istiliyi hiss eləməməlisiniz. İstilən döşəmənin səthi sadəcə soyuq olmamalıdır. Və ətraf mühit lazım olan temperaturda olmalıdır. Vacib deyil ki, siz ayağınızı istilən döşəməyə qoyasınız və ayağınızın altı yansın. Yəni, istilən döşəmə əslində heç də belə olmamalıdır. İstilən döşəmənin radiator sistemindən necə ayırmaq olar, necə temperatur fərqi yaratmaq olar? Misal üçün, sizin bir qaz qazanınız var və siz istəyirsiniz ki, radiatorda 70 dərəcə olsun, amma istilən döşəmədə 35 dərəcə olsun. Misal üçün, ora verilən suyun temperaturu 35 dərəcə olsun. Bunun üçün xüsusi qurğular var, qarışdırıcı qurğular, mikserlər, belə deyək. Onların zavod istehsalı olanı var və ya siz onları müəyyən hissələrdən, aksesuarlardan özünüz də yığa bilərsiniz. Lakin özünüz yığdığınız qarışdırıcı sistem daha böyük qabaritdə olacaq və ola bilər ki, siz istədiyiniz yerə yerləşməsin. Amma zavod istehsalı olan qarışdırıcılar çox kompakt olur və orada hər şey düşünülmüş qaydada olur. Sadəcə zavod istehsalı qarışdırıcılar özünüz yığa biləcəyiniz qarışdırıcılardan bir neçə dəfə baha olur. İstilən döşəmə üçün olan mikserlər, qarışdırıcılar, yəni xarici görünüşünə görə fərqlənə bilər və işləmə prinsipləri də fərqli ola bilər. Amma son nəticədə onlar bir işi görür, yəni isti suyu soyuq su ilə qarışdırır və lazım olan temperaturu əldə etdikdən sonra onu istilən döşəmə sisteminə göndərir. Misal üçün, bizdə 5 ədəd radiator var və 20 kvadrat istilən döşəmə. Biz bilirik ki, radiatorlara 70 dərəcə versək, hava soyuq olsa, həmin temperaturu istilən döşəməyə vermək olmaz və sadə mikser lövhədə çəkəcəm sizin üçün və çalışacağım onun iş prinsipini başa salım. Biz bilirik ki, bizdə sistemdə 70 dərəcəli su dövr eləyir. Çünki biz istəyirik ki, radiatorlarımıza 70 dərəcə getsin. Çünki hava soyuyub. Misal üçün, qarışdırıcı sistem nə edir?
Deməli, bu bizdə gediş sudur. Burada həmin termostatik qarışdırıcı yanıb. Ondan sonra nasos yanıb, hansı ki suyu isidilən döşəməyə ötürür və burada gediş kollektor dayanır. Burada isə dönüş kollektor dayanır və kollektor qayıdır geriyə qazana. Bu hissədə dönüş su qarışdırıcı ilə birləşdirilir. Burada bizdə tutaq ki bir boru çıxdı, getdi otaqda dövr elədi və qayıtdı bura. Xüsusi tənzimləmə mexanizmindən biz tənzimləmişik ki, bura su 35 dərəcə gəlsin. Mikser yaylı mexanizmin vasitəsilə, daxilindəki olan yaylı mexanizmin vasitəsilə başa düşür ki, misal üçün 10% 70 dərəcəli su buraxanda buradan su soyuyur, misal üçün 30 dərəcə qayıdır. 70% də 30 dərəcədən qatsam, temperatur 35 olacaq və avtomatik onu tənzimləyir. Əgər bu kontur tamamilə qızarsa və artıq dönüş suyumuz da 35 dərəcəyə bərabər olarsa, 3 yollu termostatik qarışdırıcı ventil sadəcə ona daxil olan isti suyun qabağını bağlayacaq və sistem qapalı dairə üzrə hərəkət eləməyə başlayacaq. O zamana qədər ki, burada su soyuyacaq və termostatik ventil başa düşəcək ki, ona yenə də isti su lazımdır. Onda o isti suyun qarşısını alacaq və sistem yenə əvvəlki kimi, yəni qarışma üsulu ilə işləməyə başlayacaq. Düşünürəm ki, tam aydın başa sala bildim. Əlavə suallarınız olsa şərhdə yazın, çalışacağam cavablandırmağa. İsidilən döşəmənin temperaturunu radiator temperaturundan ayırmaq üçün ən asan üsullarından biri, məsəl üçün kiçik sistemlər üçün biz də istifadə edirik. Danfoss'un xüsusi kranı var, o necə çalışır? Tutaq ki, bizdə gediş kollektor var və dönüş kollektor var. Bu gedişdir, bu dönüşdür. Burada xüsusi ventil qoyulur. Üstündə şkalası var, tənzimləmə şkalası və ventilin xüsusi zondu var. İstilik hiss edən zondu var. Onu dönüş kollektoruna bağlayırsınız. Buradan 70 dərəcəli su daxil olursa, su gedir bütün konturlardan keçəndən sonra istiliyini ətraf mühitə verəndən sonra bir neçə dərəcə düşür. Misal üçün 40 dərəcəyə qədər düşür. Yəni buradan 70 dərəcə girdi, getdi, dolandı, fırlandı, gəldi, 40 dərəcə çıxdı. Siz ventilin üzərində olan tənzimləmə ilə onu 40 dərəcədə qoyarsınızsa, dönüş su 40 dərəcəyə çatan kimi bir neçə dəqiqə ərzində ventil isti suyun gedişinin qarşısını alır və sistemə artıq isti su daxil olmur. Və sistem təzədən soyuyarsa, bu termostatik element hiss eləyərsə ki, su 35 dərəcə misal üçün olub, yenidən isti suyun qarşısını açır və sistemə isti su daxil olur. Amma bu məhsulu alarkən onun təlimat kitabını oxuyun və mühəndislərlə məsləhət alın. Ola bilər ki, sizin sisteminiz üçün yararsız olsun. Növbə gəldi, çatdı boru seçiminə. İnsanlar tez-tez sual verir ki, hansı boru daha məqsədə uyğundur, hansının ömrü daha çoxdur. Yəni, qiymət baxımından bu diskussiyalar tez-tez baş verir. Misal üçün, biz öz sistemlərimizdə heç vaxt metaloplastik boru istifadə eləmirik. PEX-Alpex borular, hansılarınki daxilində alüminium qatı var. Düzdür, ustalar üçün çox rahatdır, çünki əydikdə istədiyiniz formanı ala bilirsiniz. Ona görə də ustalar daha çox ondan istifadə edir. Amma mən son vaxtlar, misal üçün, sezon əvvəli, qış başlayanda bir neçə yerlərdə o boruların deşilməyini görmüşəm və ona görə də onlardan istifadə eləmirəm öz işimdə. Yəni, bizim komandamız öz işimizdə onu çox nadir hallarda istifadə edir. Yəni, hansısa borudan qalıq qalarsa, bir xırda bir yerə çəkirik onu. Çünki belə borular iş vaxtı daha çox
təmkin və səbr tələb eləyir. Yəni çox diqqətli olmalısınız. Ona həddindən artıq çox qatlamaq olmaz. Bir neçə dəfə eyni yerdən qatlayıb düzəltmək olmaz. Çünki onun daxilindəki alüminium qat zədələnə bilər və alüminium qat zədələnərsə boru 1-2 ilə sıradan çıxacaq. Çoxunuz YouTube-da yəqin görmüsünüz ki, xaricdə artıq metal-plast borunu isidilən döşəməyə istifadə eləmirlər, bizdən fərqli olaraq. Mühəndis dostum var, ona sual verdim ki, mən də istifadə eləmirəm əslində, amma internetdə heç bir məlumat tapa bilmirəm ki, niyə görə metal-plast borunu isidilən döşəmə sisteminə heç kəs istifadə eləmir bizdən başqa. O mənə bir gözəl belə bir cavab verdi. Mən düşünürəm ki, bu sözdə həqiqət var. Metal-plast boru bildiyimiz kimi, bəziləriniz bəlkə də bilmirsiniz, 5 qatdan ibarətdir. Bu, daxildən çölünə, borunun daxilindən çölünə sayacağım. PEX qatıdır, yəni xüsusi polietilendir. Sonra PEX qatı ilə arasında olan alüminium qatını birləşdirən yapışqandır. Yenə üstündə yapışqandır alüminium qatının, bir də sonuncu PEX-dir. Və bu 5 qat bir-birinə yapışqanla yapışdırıldığına görə biz onu sərt qatlayarıqsa və normadan artıq çox qatlayarıqsa, bu yapışqan qatı alüminiumdan ayrıla bilər və ya PEX qatından ayrıla bilər. Və yüksək temperaturlarda boru genişlənərsə, alüminium qatından PEX qatı ayrıla bilər və ona görə də tövsiyə olunmur bu boru növlərindən isidilən döşəmədə istifadə eləməyə. Çünki onların ömrü daha azdır və daxilində hər hansı səbəbdən zədə əmələ gələrsə və alüminium qatı su ilə təmas edərsə, alüminium qatı oksidləşir və parçalanmağa başlayır. Bu da borunun sıradan çıxmağına gətirib çıxardır. Bəzi vaxtlarda ustalar borunu kollektoru Evrokonusuna və ya qaykasına keçirdəndə onu həddindən artıq çox sıxırlar. Güya ki, bu yəni germetikliyi daha çox təmin edəcək. Lakin o çox sıxılanda boru alüminium qatı yerindən tərpənir, zədələnir və çox vaxtı mən müşahidə eləmişəm ki, metal-plast borular elə kollektorların yanında daha çox zədələnir, deşilir, partlayır, çartlayır, yəni nədirsə orada baş verir kollektorun yanında. Həm də metal-plast boruları kollektora çatanda betondan çıxmamış, onu heç olmasa 50 sm betonun daxilindən düz kollektorun ağzına qədər izolyasiyaya keçirmək lazımdır ki, betonun daxilində istidən boru genişlənə bilmir, lakin betondan çıxandan sonra bir qədər genişlənə bilir və o yer, belə deyək, daimi qızanda genişlənir, soyuyanda yığılır və o yerdə hərəkət olduğuna görə qatlar bir-birindən ayrılır və çartlar əmələ gəlir boruda. Ona görə də bütün müştərilərə isidilən döşəməyə metal-plast, yəni PEX-Alpex boruları istifadə eləməyi tövsiyə eləmirəm. Biz öz işimizdə, yəni yenə də müştərinin büdcəsinə baxır, çalışırıq ki, PEX borusundan istifadə eləyək. PEX borusunda bir neçə növü var. PEX-A, PEX-B, PEX-C. Bu boruların adında olan A, B, C onların hazırlanma texnologiyasından xəbər verir. Ən bahalı üsul PEX-A üsuludur. Bu barədə danışmayacağım, çünki videoların birində bu haqqında bacardığım qədər məlumat vermişəm. Azərbaycanda Rehao firmasından mən səhv eləmirəmsə, yalnız o firma PEX-A borusu satır. PEX-A borusu hal-hazırda yəni ən etibarlı boru növlərindən sayılır. Lakin bir qədər bahadır hazırlanma texnologiyasına görə. Amma ən çox geniş yayılmış PEX-B borusudur və onu siz asanlıqla tapa bilərsiniz. İsidilən döşənmək üçün çox əvəz olunmaz borudur. Bizim videolarımızda görmüsünüz, biz həmişə şəffaf olan PEX-B borusunu istifadə edirik. Ciemi firmasına məxsus İtaliya brendidir. Boru alarkən satıcılar bizə məsləhət verir ki, bu boru oksigen bariyerlidir. Bəs bu oksigen bariyeri nə olan şeydir? Oksigen adi borunun xarici divarından suyun daxilinə, istilik sistemində olan suyun daxilinə oksigen buraxmaq qabiliyyətinə malikdir. Düzdür, çoxunuza bu qəribə
görünə bilər ki, boru necə oksigen buraxa bilər öz daxilinə. Amma bu belədir və metal-plast borularda bu prosesi əngəlləyən alüminium qatı var. Düşünərsiniz ki, hə, buraxırsın da, burada nə var ki? Amma bizim istilik sistemimizdə olan oksigen metal hissələrlə, ən çox da dəmirlə təmas olarsa, dəmir oksidləşəcək və bu oksidləşmiş dəmirin qırıntıları bütün sistem boyu səpələnəcək. Düzdür, bir qismi süzgəcdə ilişib qalacaq, biz onu təmizləyəcəyik. Digər qismi isə borularda, radiatorların dibində qala bilər. Ona görə də biz çalışmalıyıq ki, minimum hava düşsün sistemə. PEX borularında oksigen bariyeri necə yaradılır? Axı bunun daxilində alüminium qatı yoxdur, bunu gözlə də görmək olar. Bu polimer boruların üstündə xüsusi EVOH qatı var və bu qat xüsusi molekullardan ibarətdir. Bu qat həmin oksigeni suyun daxilinə düşməyini qarşısını alır. Ona görə də polimer borularla işləyəndə çalışmaq lazımdır ki, onların üst səthi cızılmasın. Cızılarsa oksigen bariyeri pozulacaq həmin nöqtələrdə. Çünki PEX polietilen polimer boruların üzəri o EVOH qatı çox nazik olur. PEX Alpex və PEX borular tanış oldu. Bir də PERT boruları var. Bu yeni texnologiyadır və bu texnologiya ilə hazırlanan borular daha ucuz başa gələr. Hal-hazırda bazarda 65 qəpikdən 1 manata qədər bu cür borular var. Bu cür boruların mən bildiyimə görə oksigen bariyeri olmur. Lakin o borular 60 dərəcə temperaturda və 6 bar təzyiqə qədər 50 il ömrü var. Bu cür boruların PEX borulara baxanda molekulyar yaddaşı yoxdur. Yenə də videolarımızın birində mən sizə molekulyar yaddaşın nə olduğunu göstərmişdim. Yəni PEX borusunu biz bir neçə dəfə qatlasaq və iş prosesində boru qatlanarsa, ona adi tikinti feni ilə qızdırıb əvvəlki vəziyyətinə qaytarmaq olar və borunun o nöqtədə heç bir zədəsi görsənmir və heç boru zədələnmir də. Çünki onun molekulyar yaddaşı var və boru əvvəlki vəziyyətinə qayıdır. PERT borularda isə belə bir şey yoxdur, PEX borulardakı olduğu kimi. Ona görə də o borularla xüsusi olaraq ehtiyatlı davranmaq lazımdır. Adətən boruların üzərində markirovka olur və orada klass sinifi yazılır. 1-ci, 3-cü, 4-cü və ya 5-ci klass. Bu klasslar müəyyən temperatur və ya təzyiq diapazonunda işləyə bilər. Yəni, hər bir sinifin özünə görə iş diapazonu var və o diapazonda işləyərsə, onun istismar müddəti var. İsilən döşəmələr üçün 2-ci və 3-cü sinif istismar üçün yararlı borular seçməyiniz tövsiyə olunur. Bir də sizə tövsiyəm odur ki, bacardığınız qədər tanınmış istehsalçıdan məhsul alasınız. Çünki tanınmış istehsalçılar uzun illərdir bazardadırlar və hər hansısa bir məhsulu istehsal edirlərsə, onlar öz adlarını və imiclərini qorumağa çalışır. Ona görə də bazara yeni bir mal gəlibsə və sizə onu kimsə tövsiyə edirsə, çalışın o mal haqqında heç olmasa internet vasitəsilə hər hansı bir məlumat toplayasınız. Bir də bəzi boruların üstündə hərdən yazılır ki, misal üçün İtaliya texnologiyası ilə hazırlanıb və ya Almaniya texnologiyası ilə yazılıb. Belə borulardan istifadə etməyiniz tövsiyə olunmur. Çünki normal istehsalçı olarsa və öz malına güvənərsə, o istehsalçı ölkənin adını yazacaq. Misal üçün, istehsal olunub Çində və ya istehsal olunub Almaniyada. Bizdə mən baxıram ki, bəzən yazırlar ki, Almaniyada dizayn olunub. Almaniyada dizayn olunub, amma Podolskda hansısa bir zirzəmidə istehsal oluna bilər. Bu, heç də dizayn olduğu ölkənin, yəni o texnoloji nailiyyətlərindən xəbər vermir. Ona görə də asterigatis poddelok həmişə çalışın ki, düzdür, hər şey büdcəyə söykənir, amma çalışın ki,
keyfiyyətli mal alın və başa düşün, ustadan tələb edin ki, niyə məhz bu borudan almaq istəyirsən və bu borunun o boru ilə fərqi nədir? Usta sizə bunu mütləq başa salmalıdır və deməlidir ki, bax sizin sistem üçün bu səbəblərə görə bu boru lazım deyil. Misal üçün bu boru ucuz olsa belə, bu məhz bu sistem üçün nəzərdə tutulub. Ümid edirəm ki, bu video sizə faydalı oldu və siz özünüz üçün hər hansısa bir yenilikləri bu video vasitəsilə öyrənə bildiniz və bu video sizə gələcəkdə eləcəyiniz təmirdə köməkçi olacaq. Ona görə də videolarımızı izləməyə davam edin, kanalımıza abunə olun və like qoymağı da heç unutmayın. Sağ olun, hələlik.